أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا السلام عليكم ورحمة الله وبركاته محمد آل محمد صلوات هدية له اللهم صل على Səray Kərbəla, Suhəday Kərbəlanın pak və müqəddəs ruhlarına salavat edək elə. İltiması dua eləyənlərin hacətlərinin rəva olmasına, müşkillərinin həllinə, o cümlədən əskəri xidmətində olan qardaşlarımızın salamatçılıqlarına, Allahın tövfiqatı ilə sağ salamat istəklilərinə, ailələrinə qovuşmalarına salavat edək elə. Allahümme salli ala Muhammed və ali Muhammed. Zəmanə imamının salamatçılığına, nazənin qəlbinin şad olmasına və zuhurunun təcilinə salavat edək elə. Allahümme salli ala Əhl-i Beyt əleyhimussalamın bir sıra sirlərindən agah olmaq üçün qəlbin tutumu olmalıdır. Qəlbin qabı gərək geniş olsun, tutumu olsun ki, Əhl-i Beyt əleyhimussalamın bir sıra sirlərinə insan vaqif ola bilsin. İnsan ruhunu və qəlbini paklaşdırmasa bir sıra dərəcələrə, qovuşa bilməz, amma əksini yerinə yetirsə, yəni paklaşdırsa, bir sıra məqamlara qalxa bilər və bir sıra sirlərlə aşinalığı olar. Təbii ki, hər kəsə də sir verilməz Əhl-i Beyt tərəfindən o şəxslərə verilər ki, o sirrin haqqın əda etməyi bacarır. Həqiqi eşqə düşüb, onun dadı ilə yaşamaq, Yalnız və yalnız İmam Zamanə Cəlallah Teala Fərəcəhu Şərifin qapısında gəzməklə reallaşa bilər. Çünki eşqin qəlbi, qütbü, mərkəzi yalnız və yalnız kimdir? Həzrəti İmam-ı Zamandır. Buna çatmaq üçün də qəlbin paklaşması ən mühüm amildir. İmam Muhammed Baqir əleyhissalam buyurur, Agah olun, and olsun Allaha, dində xüsusi təqvaya, düzgün anlayışa və bizim sirlərimizi gizli saxlayan şəxslər bizim üçün başqalarından daha çox sevimlidir. İndi nöqtələri deyərik. Və mənim yanımda ən pis və xoşlanmadığım dəstə o dəstədir ki, bizim tərəfimizdən nəql olunmuş hədisi dərk eləmir və qəlbi onu qəbul eləmir. Eşitdiyi hədisdən bizarlıq və onu inkar edir. Bizarlıq edir və inkar edir. Beləliklə, əqidə bəslədiyi şəxsə, ki, inanır güya imama, inanır da, belə dedikdə, deyəndədir, inanıram imama, inanıram onun ki, imam şiyəsiyə. Beləliklə, əqidə bəslədiyi şəxsə qarşı kafir olur, diqqət buyuruz, lakin xəbəri yoxdur. Əgər həqiqətdə, hədisə baxız, Əgər həqiqətdə o eşitdiyi hədis bizə aid olsa, eşitən kimidir, belə şey ola bilməz, imam belə söz deyə bilməz, falan filan. Əgər həqiqətdə o eşitdiyi hədis bizə aid olsa və sənədi bizə yetişmiş olsa, beləliklə bu inkarına görə bizim vilayətimizdən çıxmış olur. Biharul Ənvar, cild 2, səhifə 186. Bu hədisdə olan nöqtələrə diqqət edək. 1- Əhl-i Beytin sirrini saxlamaq. Bu hədisdə oxuduq. İnşallah fikriniz bu hədisi oxuyanda buradaydı. Əhl-i Beytin sirrini saxlamaq. Hər sözü hər yerdə danışmaq olmaz. Əhl-i Beyt əleyhimussalam bu müxtəlif məsələləri əhatə edən bir dənə cümlədir. Elə sadə bir şey deyil. Və
bəzən Əhl-i Beyt əleyhissalama aid olan özellikleri hər kəsin yanında danışmaq olmaz. Çünki bir sıra insanlar var, onlar qəlbi zəif tutuma sahibdirlər. Əqidəsi yaxşıdır, imanı yaxşıdır, amma qəlbi və əqli zəif tutuma sahibdir. Ona görə onların yanında bir sıra sözleri danışmaq olmaz, amma vəzifəm budur ki, onu o sözleri danışmağa hazırlayasan. Hazırlamalısan ki, ta o mövzuları eşitdikdə qəlbinə ağırlıq çökməsin və ya zihni qarışmasın, əqidəsi xərəb olmasın. Həmçinin Əhl-i Beyt əleyhissalamın bir sıra sirləri var ki, təqiyyə ünvanında gərək onlar açılmasın ki, insanın özünə zərər ziyan yetirməsinə səbəb olacaq. Məsələn, İmam Qeybət-i Numanidə bu hədislər var. İmam əleyhissalamın yanına məsələn gəlib xəbər verirdilər, filan kəsi öldürdülər, şiyyədir məsələn. İmam deyib ki, günah özündə idi. Yəni, bəzi şeyləri gerək qoruyub saxlayıydı, gizlədəydi, deməyiydi, danışmıyıydı, danışdı, öldürdülər. Yəni, İmam əleyhissalam bəzilərinin təbiri ilə götürsək, orada təşviq eləmiyib ki, Allah rəhmət eləsin, məsələn, Allah rəhmət eləsin deyib, amma şəhiddir o, belədir falan, bu cünlə deməyib. Bəlkə onu məzəmmət edib ki, o sözləri gerək danışmayıydı, gizlədəydi, təqiyyə yerlərində, təqiyyə ünvanında bəzi yerlər gerək açıqlanmasın. Həmsinin bir sıra, məsələn, günahların səbəbləri var, günahların səbəbləri var. Ki, məsələn, o günahı eləyən, o işi görən filan pis günahı eləmiş sayılır. Onu da hər kəsin yanında deyib danışmaq olmaz ki, məsələn, deyəsin, şahmat oynamağın, nərd oynamağın filan-filan ağır-ağır hədislər var da bu barədə. İndi onu gedib deyəsən cəmaatın içində qırğına çıxarlar adamla. Bildiniz necə? Yəni bu cür nə məsələlər var ki, bunları hər kəsin yanında demək olmaz. Necə ki İmam Sadiq əleyhissalam buyurur ki, bilmədiyi demə, hər bildiyi də demə. 2. Əhl-i Beyt nöqtələrə diqqət edirik. Əhl-i Beytin hədislərin dərk etməyənlərin məzəmməti oldu bu hədisdə. Ki, Əhl-i Beyt əleyhissalamın hədislərin dərk eləmir, anlamır, dirayəti yoxdur, dirayət qazanmağa da, dərk etməyə də can atmır. Elə məsələn, qolay üzdən gedir, ya məsələn, rahat olan şeyləri götürür. Bunlar da məzəmmət olunurlar, bu da olmaz gərək insan oxusun, araşdırsın, beynini genişləndirsin, zehnini gücləndirsin ki, böyük məsələlər barədə də düşünsün, həqiqi. Əhl-i Beyt əleyhissalam tanıyan adam olmaq istəyirsə, istəyirsə Əhl-i Beyt əleyhissalam çox yaxından tanışdıq olsun, sirlərdən agah olsun, onların əzəmətindən çox-çox xəbər tutmaq üçün. Üçüncü məsələ budur ki, təqvası olub düzgün anlayışa sahib olanları başqalarından daha çox sevirik, buyurur İmam əleyhissalam. O kəs ki, təqvalıdır və anlayış baxımından, fəqih olmaq baxımından başqalarından daha çox istedadlıdır. İmam əleyhissalam da onları daha çox istədiyini deyir. Onları daha çox sevdiyindir. Siz dəfələrlə eşitmisiniz, qulaqlarınız yara olub eşitməkdən ki, İmam əleyhissalam buyurur ki, milyon abiddən üstündür bir nəfər dində anlayışa sahib olan şəxs. Milyon abiddən. Gündüzü oruç tuta, gecəni səhərə qədər ibadət eləyən abiddən üstündür dində fəqih olan şəxs. Bir nəfər fəqih üstündür milyon nəfər ibadət eləyəndən. Mərhum Tusiyə deyərmişlər ki, az keçir imamı ziyarət etməyə, əlbəttə mərhum Tusi ömrü elmlə keçib və bugün nə yaxşı ki, ömrünü elmə sərf edib, əlimizdə olan ondan yetişmiş əsərlərdən Əhl-i Beyt əleyhissalamı tanımağa xidmət edən əsərlər yazıb biz. Az keçir İmam əleyhissalamı ziyarət eləməyə deyə tənə vurarmışlar ki, yaxındır, amma az gedir İmamı ziyarət eləməyə. Halbuki elə bir adam idi ki, eyvanında deyənib, Əssalamu əleykə ya əmirəl müminin deyəndə Həzrəti Əli əleyhissalamın səsini eşidirmiş. Ki, əleykəssalam və rəhmətullah. Bəs gərək qəlb vəhyevi ilə təzkiyə olunsun, yəni təmizlənsin ki, bu cür mühüm məsələlərdə diqqətli ola bilsin. İmanlı qəlb başa düşmədiyi hədisi inkar eləməz.
Adam başa düşmedi mi siz ne kadar mektepler var? Milyardlarla. İndi inkar edeceksen ki, ben başa düşmürüm bunu, bu olabilmez. Bu yoldu, bu işti, bu senetti. Bəs qəlbi və nəfsi təzkiyə eləmək xüsusi bir məsələdir. Yəni, təzkiyə eləmək nədən söhbət edir? Təzkiyə eləmək bu cürlə cahilliyyətdən təzkiyə elə, təmizdə. Bunun sayəsində insan həm yüksək imana sahib olur, həm də İmam Zaman Əccəlallah Teala Fərəcəhu Şərifin nurundan dada bilir. Təəssüflər olsun, bugün zehni tutumlar o qədər zəiflədilib ki, zəiflədilib deyirəm ha, zəifləyib demirəm. O qədər zəiflədilib ki, bir zərrə mələkutdan danışanda deyirlər belə sözlər danışma. Niyə? İnsanların bunu dərk eləməyə qüdrəti yoxdur. Sən onu zəiflətmisən də. Sən onu qaldırmalısan. Söhbət eləyən hər bir vaiz ki var, başına 5-10 nəfər yığışır, onun o eləyə bilər, o başına yığışanları cahildən cahil eləsin. Eyni zamanda alim səviyyəsinə qaldırsın, danışıqları ilə. Yəni, səviyyəni yüksətmək qüdrətinə sahib olmalıdır vaiz. Söhbət eləyən ki, qarşısındakinin zehni güclənsin, zehni bilgiləri artmağa başlasın, elə yüngülvari şeylərdə qalmasın. Ona görə onun adamlarının yanında da adam başqa şey danışanda elə baxırlar, deyirəm görəsən hara düşmüşəm mən. Deyirlər ki, ağır mətləblərdir, bunları danışmaq olmaz və s. Ağır da deyil, ha, əslində elə dedik də, bayaq başlayanda nə danışdıq? Dedi, elə şeylər danışılmalıdır ki, insanlarda qəlb tutumuna riayət olunsun. Bir halda ki, biz bu mənəviyyat mədənindən bir dənə hərif belə bilmirik. Çox maraqlıdır bu problemlər aradan qalxmalıdır. Qarışqa, qarışqa. Bir damcı suyun içində, bir damcı suyun içində batsa elə bilər bütün dünyanı su basıb. Çox balaca daxı. Özü də bir damla suyun içində batsa elə bilər küllü dünyanı su basıb. Halbuki o batıb orada. Bu belə deyil, ətraf başqa cürdür. Bəs gərək danışıqlar, mərifət üzərində o həddə olsun ki, insanların zehni gözəlləksin. Bugün Əhl-i Beytin əlindən su içmiş elə böyük alimlər var. Onlar durub bir iki şey danışsa təkvir eləyəcəklər ki, kafirdir bu. Qulatdır bu. Qulatdır da rahat olub elə kimə gəldi yapışdır. Quluv və dar düşüncənin nəticəsidir. Biz deyirik ki, vəhabiyyətin Allah barəsində olan etiqadı o qədər cılız vəziyyətdədir ki, Əhl-i Beytin kəramətlərindən danışanda deyirlər Allaha şərik elədim. Belənçində dediyimiz başqa adamlar da var, tək onlara aid deyil ki. Heç bir yolla Əhl-i Beytə bağlılığı olmayan şəxslərin sözünə gəlincə olub vəhyi münzəl. Bunlar danışır, bunların sözü vəhiydir. Vəhiyə çevirir. Amma həqiqətdən iki kəlmə danışan olur quluv vəhli, qulat olur. Həqiqət budur ki, biz Əhl-i Beytdən heç nə bilmirik. İmam Sadiq buyurur, ya Kamil, sahabənin adıdır, İc'alu ləna rəbbən. Diqqətlə qulaq asırsınız inşallah. Deyir, ey Kamil, İc'alu ləna rəbbən. Bizim üçün Allah qərar verin. Din Allahımız var, Əhl-i Beyt üçün yəni. Deyin, bizi yaradan var, Rəbbimiz var deyin. Diqqət elə, indi ardı gələcək. Deyin ki, biz məxluquq yəni. Allahın yaratdığı yox deyin. Əhl-i Beyt üçün. Elə bir ki, imam bizə deyir ki, ay Salih, bizim haqqımızda deyin ki, bizim Rəbbimiz var. Yəni, imamların Allahı var. İmam məxluqdur. Sonra, demək, İc'əlu lənə rəbbən nəubi ileynə, hansı ki biz ona qaydırıq. Və qulu fi nəmasitun. Bundan sonra bizim üçün nə istəyirsiniz deyin. Bundan sonra nə istəyirsiniz deyin. Deyin yaradanları var, deyin Rəbbləri var, deyin onları da məxluqdur. Necə ki, Peyğəmbər buyurur, Allah bizi xəlq eləmişdi, sonra mələkləri yaradanda, mələklər baxdılar bizə ki, bizim böyüklüyümüzü gördülər, bizim əzəmətimizi, qüdrətimizi gördülər mələklər. Biz qorxduq ki, mələklər indi bizə Allah deyərlər. Tez dedik, la ilahe illallah. Biz dedik, la ilahe illallah. Mələklər də baxdılar, dedilər, la ilahe illallah.
bizim məkanımızın əzəmətin gördülər. Elə biz qorxduq ki, elə fikirləşəcəklər ki, bizim məqamımızdan böyük məqam yoxdur. Peyğəmbər deyir ha bunu. Deyir, biz tez dedik Allahu Əkbər. Ən böyük Allahdır. Ta onlar öyrəndilər ki, biz məxluquq. Biz məxluquq. Zühür vaxtı yetişəndə bütün zülmətlər, hicablar, bütün pərdələr hamısı götürüləcək. Heç nə qalmayacaq. Hamısı. Bütün varlıq aləmi mələkut aləminə çevriləcək. Həqiqətlər görsənməyə başlayacaq. Çox çalışmalıyıq, özümüzü ona tapşıraq, imamımıza tapşıraq, qeyb dövründə həlak olanlardan olmayaq. Müşahidə edirik də, ətrafımızda olanların əksəriyyəti ona qarşı laqeyddir, etinasızdır. Adı belə dillərdə gəzmir. Başqalarının adı daha çox dildə gəzir, onun adı dildə yoxdur. Ətraf mühitimiz bu cürdür. Baxmayaraq ki, ona etiqad edirlər amma. Həzrəti Höccətin, Əccəlallah Teala Fərəcəmiz Şərif, yanından çox diqqətsiz keçirlər. Biz anlamadıq da imam kimdir və kimin üzünə yaşayırıq, onu başa düşmədik. İmamı dua eləməyə, mövzumuz duadaydı və davam eləyəcək. İmamı dua eləməyə səbəb olan amillərdən biri də nurdur. Biraz diqqətli olaq, təsəvvür eləyin, zülmət bir dənə xarabalıqda gecənin bir aləmi yolunuzu azmısınız. Bir dənə diqqət eləyin, qorxulu, qaranlıq, zülmət bir xarabalıq. Ağlamaq səsi gəlir, nəsə belə. Allah kömək olsun. Mənim sözlərimdə ağlamazdır, ağlamalı danışmamıram. Ətraf qorxu saçan bir dənə amillərdən doludur. Zülmət qaranlıq bir dənə yerdir, ayağın altını görə bilmirsən. Təsəvvürə bir dənə belə bir dənə yerdəsən. Vəhşətli bir dənə yerdir. Addımları belə rahat ata bilmirsən. Ki görəsən ayağın hara qoyacaqsan. Bir dənə belə bir dənə yerə düşmüsən. Ətrafda da parçalayıcı heyvanlar, itlər, heyvanlar var, yırtıcılar. Bu vəziyyətdən bir dənə çıxış yolu, azmısan axı, bu vəziyyətdən bir dənə çıxış yolu var. O da budur ki, bir dənə çıraq olsun, onunla yolu işıqlandırıb, istiqaməti tapıb oradan uzaqlaşasan. Belə bir dənə vaxtda bir nəfər bir dənə əlində çıraq verir ki, xilas olasan. Bir dənə çıraq verir sənə. Siz də həmin çıraq vasitəsilə itirdiyiniz yolu tapıb rahatlanarsınız. Belə olduqda əqlən və fitrətən çırağı verən şəxsi dua eləyəcəksiniz ki, səni oradan çıxartdı o vəhşətli yerdən. Düşünməyəcəksiniz ki, çırağı verən kişidir yoxsa qadın. Bunu fikirləşməyəcəksən. Çırağı verən alimdir yoxsa cahildir, quldur yoxsa azaddır. Orada düşündüyüm bir dənə şey var, bu şəxs məni xilas elədi. İndi təsəvvür eləyin, varlıq aləminin zülmətində bir nuru verən var, bir də nurun özü var. Varlıq aləmində, bütün varlıq aləmində bir nuru verən var, munir, bir də çırağın özü var, nurun özü var. Nur bir şeydir ki, özü aşkardır. Və özündən başqa şeyləri də aşkar edir. Üç tərif deyirəm. Nur elə bir şeydir ki, əşyalar onun vasitəsilə aşkar olur. Nur özünü və özündən qeyri şeyləri aşkar edən bir şeydir. Bir dənə düyündə o, koridorda namaz qılan avazını saxlasın inşallah evində qılar. Mənə mani olur. Bir dənə salavat deyin onun salamatçılığına. Allahümmə səllə ələ Muhammed və nurda olan bu qüdrət və özəllik o nuru xəlq edən varlıqdan ona əta olunub. Nur cövhər ünvanında təqdim olunan bir şeydir ki, onun ən əzəmətli nümunəsi kimdir? Həzrəti Muhammed ibn Abdullah. Mütəal Allah onu özü nur adlandırıb, çıraq adlandırıb, siracən munira adlandırıb Quran-ı Kerimdə. İmam da həmin o müqəddəs vücudu, həmin müqəddəs vücudun bir qismidir,
bir hissəsidir, ona da aiddir bu məsələ. Heç bir şək yoxdur ki, nur, nuraniyyət öz sahibinin şərafətindən xəbər verir. Nur, nur sahibinin kamil olmasına dəlalət edən bir şeydir. Əvvəla, Allah özünü nur kimi tanıtdırır. Deyir, Allahu nuru səmavatı vələrs. Özünə nur deyir. Bəs nur şərafətdir demək. Allah yerlərin və göylərin nurudur. Daha sonra, müteal Allah, Həzrəti Peyğəmbəri çıraq, Əli əleyhissalamı da nur adlandırır. Və cəalə, Nuhun 6, və cəaləl qəmərə fihinlə nurən, və cəalə şəmsə sıraca. Nədir Allah? Deyir ki, yerlər və göylər arasında ayı, nur, günəşi, çıraq qərar vermişəm. Günəş kimdir? Peyğəmbər. Qəmər kimdir? Əli əleyhissalam. Və şəmsi və duhaha və qəməri və təlaha. And olsun günəşə var, deyicə gələn aya, günəş Peyğəmbər, ayda Əli əleyhissalamdır. Mövzumuz budur ki, imamın vücudu nurdur. Zülmətdən çıxmaq istəyən yalnız onun vücudu ilə xilas ola bilər. İmamın. Təqabun surəsinin 8-ci ayəsində Xudavəndi mütəal buyurur. Fəaminu billah. Allaha iman gətirin. Və rəsulih. Allahın rəsuluna iman gətirin. Sonra və nurilləzi ənzəlna. Və nazil elədiyimiz nura iman gətirin. Və Allah bimə təəməlunə xəbir. Allah sizin elədiklər üzrə nədir? Xəbərdardır. Əbu Xalid Kabuli deyir, bu ayə barədə İmam Baqir əleyhissalamdan soruşdum. Fəqalə ya Əbu Xalid, İmam dedi, Ən-Nur, görün nə qəşəng hədisdir, bir dənə qəşəng bilir, gözəl-gözəl qulaq asın bu hədisə. Bu ayədə nə dedi Allah? Dedi, iman gətirin Allaha Peyğəmbərə və nazil elədiyimiz nura. Və Allah elədiklər üzrə də xəbərdardır. Fəqalə ya Əbu Xalid, Ən-Nur və Allah əl-əymə min Ali Muhammed. İlə yomul qiyamə sallallahu aleyhi və aleyhi və səlləm. Ey Əbu Xalid, nur and olsun Allaha ki, Peyğəmbər ailəsindən olan imamlardır qiyamətə qədər. Və hum onlar, vəllah nurullahilləzi ənzələ. Onlar and olsun Allaha, görün nə qədər andı çirə imam, and olsun Allaha Allahın nazil elədiyi nurdular. Və hum vəllah nurullah fissəmavati vəl ərz. Vallah and olsun Allaha olar Allahın yerlərdə və göylərdə olan nurlarıdırlar. Vallah ya Əbu Xalid, lə nurul iman fi qulubil müminin ənvər minə şəmsil muzi əbin nəhar. Ey Əbu Xalid, and olsun Allaha imamın müminlərin qəlbindəki nuru gündüz saçan günəşdən nurludur. Gündüz saçan günəşdən nədir? Nurludur. Və hum vəllah yünəvvirunə qulubəl müminin. And olsun Allaha onlar, yəni imamlar, möminlərin qəlbin nurlandırırlar. Və yəhcubullah əzzə və cəl nurəhum əmmən yaşa. Allah istədiyinin qəlbindən onların nurunu gizlədər, hicablayar. Fətüzlim qulubəhum, onların qəlbini zülmətə salar, istədiyinin. İstədiyinin yəni nə? O demək deyir, Allah götürür istədiyini, elə eləyir ki, Əhl-i Beyt Əleyhissalamın nuru onların qəlbinə daxil olmasınlar. Yəni, onlar elə eləyiblər, o həddə çatıblar, Allah onların qəlbini zülmətə salır. Vəllah, ya Əbu Xalid, la yuhubbuna əbdun və yetəbəllana hətta yutəhhirə Allah qəlbə. Ey Əbu Xalid, and olsun Allaha bizi sevən, bizlə dost olanın qəlbini Allah paklayar. Və la yutəhhirə Allah qəlbə əbdin, hətta yüsəllim ələnə. Allah birinin qəlbini paklasa, o bizə təslim olar. Və yəkunu silmən lənə, bizlə sülh eləyər, dost olar bizlə. Fə izə kanə silmən lənə, səlləməhullah min şədidil hesab. Kim ki bizlə sülh elədi, kim ki bizə təslim oldu, Allah da onu ağır gündən amanda, ağır günün şiddətindən onu uzaq eləyər. Və amənəhu min fəzəi yomil qiyamətil əkbər. Və Allah ona aman verər qiyamətin ağırlı gün səhnələrindən, ağırlı yerlərindən ona aman verir. Kafidədir hədis, üsül kafi, cilt 1 səhifə 150 hədis 1. Və ya Ərəf surəsi ayə 157.
وَاتَّبَعُ النُّورَ الَّذِي اُنْزِلَ مَعَهُ اُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Tabi olun o nura ki nazil oldu onunla. Ve onlar nicat ehlidiler. İmam Sadık buyurur ki, burada nurdan məqsəd Əleyhisselam ve imamlardır. Kafi cilt 1 sayfa 195. Veya Hadid suresi ayet 28. وَيَجْعَلَكُمْ نُورًا تَمْشُونَ بِهِ Allah onlar için bir nur qərar verər ki, o nurla həyatda hərəkət edirlər, həyatda yaşayarlar. İmam Baqir buyurur ki, yəni o nurdan məqsəd iqtida edəcəyimiz imam. Kafidədir, həmin yerdədir. Cilt 1 sayfa 195. Veya nur 35. وَمَنْ لَمْ يَجْعَلِ اللّٰهُ لَهُ نُورًا Her o şəxs ki Allah ona nur verməyib. Her o şəxs ki Allah onu nurdan məhrum edib. İmam Sadiq buyurur ki, yəni her kime ki Allah Fatimə övladlarından bir imam verməyib. Kafidədir, cilt 1 sayfa 195. Xüsusi bəyan budur ki, İmam Zaman xüsusi nurdur. Ziyarətnamələrdə Həzrət İmam Zamana belə bir salam mövcuddur. Əs-salamu aleykə ya nur-əl-ənvar. Salam olsun sənə, ey nurların nuru. İbrahim əleyhissalamdan da nəql olunub. Musa əleyhissalamdan da nəql olunub. Ki, baxdı səmaya, gördü, nurları gördü, danışmışam. Əsas bu hissəsini deyirəm. Əhl-i Beytin nurun gördü. Və gördü bu nurların içində bir dənə ən parlaq nur var. Dedi bu nur kimdir? Dedi bu axirət zamanda zuhur edəcək şəxsin nurudur ki, yer üzün ədalətlə doldurub zülmü aradan qaldıracaq. Ona görə ən böyük nur ünvanında, necə ki Peyğəmbər Miraca gedəndə Allah Peyğəmbərinə deyir ki, ona elə sirlər açacağım ki, heç sənə o sirləri açmamışam. Və yerin xəzinələrin onun ixtiyarında qərar verəcəyəm. Və ya Cümə gününün ziyarətnaməsində buyurur, hidayət olunmuşlar, onun vasitəsindən hidayət olunacaqlar. Hidayət olmuşlar ha, muhtədun, hidayət olmuşlar, hidayət olublar. Dübarədən onun nuru ilə hidayət olunacaqlar. İmamın buna da bunu da əlavə eləməyə ki, Həzrəti Məhdi Əcəlallah Teala Fərəcəhü Şərif ən nurani iki gecədən birində dünyaya gəlib. Ən nurani iki gecə var. Biri Qədir gecəsidir, biri də Hacandır. Nimi Şəban. Şəban ayının 15-ci gecəsi. Əl Qədir gecəsinə bərabər bir gecədir. Əvvəldən ha. Əvvəldən ta İmam Əleyhissalam da o gecədə dünyaya gəlib. Yəni bir digər imamların barəsində, yəni dünyaya gəldikləri gecə barəsində, yəni xüsusi bir gecə olması barədə düzcə imamın dünyaya gəldiyi gecə zaten xüsusidir. Başqa mümkün deyil. Eşqdən, sevgidən demir ha, demir ya, həqiqətini deyirik. Amma ki bu Nimi Şaban müqəddəs gecə, nurani gecə idi əvvəldən. Və Həzrət İmam da o gecədə dünyaya gəlib. İmamın nurunu dünyada parlaqlığı neçə cəhətdən səciyyələnir. Bir dənə bunları da danışaq. Mən də bilirəm, çox şeylə danışmışam. Emosiyayla danışa bilməmişəm bu günləri. Yaxşı olar inşallah gələn dəfə. Bir dünyaya gəldiyi vaxt imamın nuru. Kemalüddin cildiki səhifə 433-də qeyd olunur. Qiyas ibn Əsid deyir ki, Muhammed ibn Osman əmrini gördüm, belə deyirdi imamın. İnşallah gələn mövzuda bunlar barədə danışacaq, imamın naibləri barədə bir qisim danışacaq gələn dəfədə. Yadınızda qalsın inşallah, elmi tərəfi ilə imamın naibləri və digər şeylər haqqında. Osman əmri, özü Muhammed ibn Osman əmri imamın naiblərindəndir, xüsusi naiblərindəndir. Deyir, gördüm onu, Qiyas deyir, gördüm, Qiyas ibn Əsid deyir, belə deyirdi. Qulaq as, Xələf Məhdi Əcəlallah Fərəcəhü Şərif doğulduqda başının üzərindən səmanın buludlarına sarıb bir dənə nur saçdı. 2. İmam Zaman ağanın üzünün hər iki dövrdə olan nuru. Hər iki dövr qeybəti suğra və qeybəti kubra. 1. İmamın üzünün nurunu vasitəsiz görmək. İmamın üzünün nurunu vasitəsiz görmək. Vasitəsiz. Məsələyə bax bir dənə.
Ebu Harun imamın üzünün nuru vasitəsi görmək var ha. Bu özü də iki cürdə əslində. Dünyada bir də ahirətdə. Dünyadakin deyək. Ebu Harun deyir, imamın üzünü gördüm, 14 gecəli ay kimi parıldayırdı. Kemaluddin cildiki səhifə 433. Dünyada göründüydü bu. Dünya bu qədər göstərə bilir. İnanıram ki, bu barədə məlumatınız var, başqa mövzularda danışmışıq. Sirət, surət söhbəti var ha. Dünyada bu qədər göstərə bilir. 14 gecəli ay kimi parıldayırdı. Bu dünya görünüşüdür. Dünya bu qədər görür. Xan Zəhra salamullahi aleyha. Namaz qılanda nuru ulduzları işıqlandırırdı, düzdür? Kim görürdü? Görən var, görə bilmirlər. Dünyada görünüşü bu qədərdir. 14 gecəli ay kimi üzü parıldayırdı. Ahirətdə necədir? Ahirətdə dodağının arasından çıxan nur bütün cənnəti bürüyür. Ahirətdə əsl üzünü göstərir, nurun əslini göstərir. Üzü qalsın, üzündə bir parça dodaq. Xalı haqqında var da hədislərdə imamın xalı. Ulduz kimi parıldayar. Yanağında xal var, bunu birazdan deyəcəm. İmamın üzünün nurunu vasitəsiz görmək. Vasitəsi görməyi dedim də. Parıldayan ay kimi. Vasitə ilə görmək. İmamın üzünün nurunu necə görə bilərsiniz vasitə ilə? Ki bəlkə də, ki bəlkə yox, elə belədir, hər gün görürsünüz əslində. İmamın üzünün nurunu hər gün görürsünüz, vasitə ilə görürsünüz, pərdə arxasında. Günəş və ay, ulduzlar nədən yaranıblar? İmamın nurundan yaranıblar. Düzdür ya yox? Günəş, ay, ulduzlar imamın nurundan yaranıblar. Yəni imamın nurunun bir hissəsidirlər. Bir zərrəsidirlər ki, siz onları görürsünüz, amma vasitə ilə görmüş sayılırsınız. Günəşi görürsən, görəndə bir xatırla ki, sən mənim ağamın nurundan yaranmışsan. Salavat çəkirlərə, aya baxanda, Allahümmə səlli ələ Muhammed və Ali Muhammed. Niyə? Niyə salavat çəkirsən? Aya baxanda niyə salavat çəkirsən? Ya, neçə mənası var da onun? Ki, bir mənası budur ki, sən öz işığı almışsan günəşdən ki, o günəş işığın alıb mənim ağamdan. Bəli, üçüncü zühur vaxtı imamın nuru və əşrəqətil ərzü bi nuri Rəbbi, ha bilirsiniz dayı bunu, yer öz Rəbbinin nuru ilə işıqlanacaq, yəni imamul ərz, yerin imamı. İmam Sadiq nə buyurdu barədə? Günəşə aya ehtiyac olmayacaq, imamın nuru o qədər hər yerə hat eləyəcək. Ona görə deyirəm də, imam zuhur eləyəndən sonra mələkut mülkə qalib gələcək. Yəni, hər şey pərdəsini çıxardacaq, qoyacaq qırağa, əslin göstərməyə başlayacaq. Sonuncu məsələlərə də baxaq. Hədis surəsinin 12-ci ayəsində mütəal Allah Peyğəmbərə buyurur. Peyğəmbərə deyir, ha. Onların nuru önlərində, qabaqlarında və sağ tərəflərində hərəkətdədir. Möminləri, onların nuru, möminlərin daha doğrusu. İmam buyurur ki, nuru əimmətil müminin, möminlərin imamlarının nurudur yəni o. Qiyamət günü onların, möminlər qiyamət günü hərəkət edəcəklər, başlayacaqlar yeriməyə, hərəkət özü cənnətədir də əlbəttə, onların qabağında və sağında nur hərəkət edəcək. Buyurur ki, imam onların imamlarının nurudur. Niyə? Yəvməl qiyam, yəsə beynə əydil müminin. Və bi əymanihim, möminlərin qabağında və sağ tərəflərində gedəcək, hətta yənzilu bihim mənazilu fil cənnət. Niyə? Onları yerlərinə aparıb yerləşdirməkdən ötürü. Cənnətdəki evlərinə aparıb yerləşdirməkdən ötürü. Peyğəmbər buyurur ki, tavu əl-məhdi, tavusu əhlil cənnət. Həzrəti Məhdiyə Cəlala Fərəcəl Şərif cənnətin tavusudur. Ki mənavası var. Ən parlağı, bir də ən gözəlidir. Cənnət əhlinin ən gözəli Həzrəti İmam Məhdidir. Bir dənə salavat dinən. Allahümme salli ala Muhammed və ali Muhammed. Biraz hədis oxuyuram sizə. Onunla da bitdik. Həzrəti Məhdi Əcəlallah Fərəcəhu Şərifin zahiri görünüşü var. Zahirdən görüntüsü var idi. Bir, Cabir ibn Əbdullah Ənsari Peyğəmbərdən nəql eləyir. Peyğəmbər buyurdu, qalə,
El-Mehdi min Voldi. Mehdi Cəlallah Fələcəşəd mənim övladlarımdandır. İsmuhu ismi. Adı mənim adımdır. Həzrəti Mehdi'nin adını bilirsiniz də ki, çəkmirik. Şeyh Vəhidə görə səhv eləməsə, düzdür bilirəm elə. Ehtiyat vacibəsəsən haramdır. Və əksəriyyəti də bu cümlədir ki, başqa fəqihlərdə ən azından kərahəti var. Öz adını çəkmək, çünki hədislər var bu barədə. Adı mənim adımdır. Künyətuhu künyəti. Künyəsi də mənim künyəmdir. Yəni, böyük oğlunun adı Qasım olacaq. Əşbəhun nas xəlqən və xulqən. İnsanlar içində də mənə ən çox oxşayan odur. Həm zahiri qiyafə baxımından, həm də əxlaqı baxımından. Demək, Quranda Peyğəmbər üçün deyilən bütün sözlərəm də İmam Zaman ağaya aiddir. Çünki onun əxlaqı Peyğəmbərin əxlaqı ilə eynidir. Yenə hədis Peyğəmbərdəndir. Əl-Məhdi min vuldi vəchu kəl-qəməri durri. Məhdi mənim övladlarımlandır, üzü ən parlaq ay kimidir. Üç yenə Peyğəmbərdən, Məhdi məndəndir, açıq alnı var, burunu düzdür. Burunu, mübarək burunu düzdür. Yenə Peyğəmbərdəndir, Əl-Məhdi rəculun min vuldi lonuhu ərəbiyyum. Məhdi mənim övladımdır. Rəngi ərəb rəngidir. Ərəb rəngi biz nədir? Ağdır, qara döyür. Ərəb rəngi. Ağdır, qırmızıya çalır. Ona ərəb rəngi deyərlər. Və cismuhu cismu İsraili. Bədəni də İsrail bədəni, İsraili bədəndir. Həzrəti Yaqubun nəslinin bədənidir. Yəni, hündürboy şaqqalı, enli kürəkli hündürboy. Ələ xəddihil əymən, sağ yanağında xalun, bir xal var, kəənnəhu kovkabın dörreyyün, parlaq bir ulduz kimidir. Görək onu, nəsib olsun. Belə başa düşürəm, surət, sirət baxımından indi görsək, o nuru görə bilməlik. Amma zuhurda mütləq görəlik o, parlaq nuru, ulduzu mübarək yanağında görəlik. İmam Rıza aleyhisselam buyurub. Qaim əccəlallahu ta'ala fərəcəhu şərif. O şəxsdir ki, qulaq as, otur qulaq as. Ağsaqqalların yaşında cavanların görkəmində qiyam edəcək. Ağsaqqalların yaşında cavanların görkəmində qiyam edəcək. Bədənində elə bir qüvvət olacaq ki, əgər əlini yer üzündəki ən hündür ağaca uzatsa, onu yerindən qoparar. Əgər dağlar arasında çıxırsa, daşları yerə tökülər. Kemaluddin cildi ki, bab 35, hər hədis 7. Belə deyəndə hamı yerini tapa bilir, bab 35. Yenə İmam Rızadan da bir hədis bitdi day. İmam Rıza aleyhisselam buyurur, onun əlamətləri budur ki, qoca yaşında gənc görkəmində olar. 1190 yaşı var da ağanına. 8, 2 yaş ağanı yaşlı elədim mən. Allah məni idarə eləsin. Onun əlaməti budur ki, qoca yaşında gənc görkəmində olar. O həddə qədər ki, ona baxan onun 40 və ya 40-a yaxın yaşlı olduğunu güman edər. 40 yaşı var deyər, baxan deyər 40 yaşı var. Amma yaşı görünə qədərdir. Əcəli çatan günə qədər. Günlərin və gecələrin keçməsi ilə qocalmaz. Kemaluddin, bab 57, hədis 12. Allah təbarəkə və təala bizi Həzrəti Bəqiyyətullahil Əzəmə Əcəlallah fərəcəhu şərif hər gün yaxınraq eləsin. Allah onun xatirinə bizim günahlarımıza qələmi əff çəksin. Allah Həzrəti Bəqiyyətullahın ehtiramı, hörməti xatirinə dünya və axirət nə müşküllərimiz var bu dünyada Allah həll eləsin. İlahi onun izzəti, hörməti xatirinə ölənlərimizə qəriqə rəhmət elə. Ruhların şad elə. İlahi bizi dünya və axirət əhl-i beyt ətəbat-i aliyyatın ziyarətindən bu dünyada, axirətindən, şəfaətindən ayrı salma. İlahi iltiması dua eləyənlərin acətlərin rəva elə. Cəmiən müşküllərin həll elə.
imamımızın zuhurun tecil ele. Biz onu gözleyenlerinden, dostlarından, yarı ensarından karar ver. Amin. Bismillahirrahmanirrahim. Allahümme kun li veliyyike Lüccet ibnil Hasan. Salavatuke aleyhi ve ala abaih. Fi hadihi saati ve fi kulli saati. Veliyyen ve hafizen ve gaiden ve nasiren ve delilen ve aynen. Hatta tuskinahu erdeke tav'a ve tumetti'ahu fiha tabila.